Mən Arzu Rızazadə ailəmlə bərabər Birləşmiş Ştatlarda yaşayıram. Elmi fəaliyyətlə məşğulam. Həyatımdan nə qədər razı olsam da, illər ötdükcə doğma gəncəm üçün daha çox darıxıram. Göy gölüm üçün burnumun ucu görünür. Hər gün, hər saat vətən mənə həmişəkindən daha yaxındır. Mən Rüstəm Salmanov, rəssamam. Singapurda yaşayıram. Yaradıcılığımın mayasını tariximiz, mədəniyyətimiz və zəngin tətbiqi sənət ənənələrimiz təşkil edir. Bütün yaradıcılıq uğurlarım üçün Azərbaycana borcluyam. İndi vətən mənə həmişəkindən daha yaxındır. Mən Əli Məmmədov, Almaniyada məskunlaşmışam. İllərdir burada yaşayıram. Xəzərin isti qumlu sahilində ayaq yalın ora-bura qaçardım. Duzlu qayalara çırpılan dalğaları seyr edərdim. Xəyallara dalardım. İndi də yadıma düşdükcə kövrəlirəm. Hər gün, hər saat vətən mənə həmişəkindən daha yaxındır. Mən Şahin Qarabağlı, tələbəyəm. Atam adlı sanlı neftçidir. Ailəmizlə Norveçdə yaşayırıq. Atamın xatirələrindən doğma Şuşaya o qədər bağlanmışam ki, görmədiyim turşusu, cıdır düzü həsrəti mənim içimi yandırır. Bir gün doğma yurda qovuşacağıma inanıram. Çünki indi vətən həmişəkindən daha yaxındır. Mən Nadir Aslanov. Piti Nadir. Ukraynada işləyirəm. İndi böyük bir restoran şəbəkəsində şef aşbazam. Amma yenə də mənə Piti Nadir deyirlər. Mən bununla fəxr edirəm. Hər adım çağırılanda özümü Şəkidə hiss edirəm. İndi vətən mənə həmişəkindən daha yaxındır. Dünyanın harasında olursan ol, hansı peşəni seçirsən seç, bil ki, vətən səni unutmur. Çünki hər şeyin bir əzəli var, onun adı vətəndir. İndi vətən uzaqda deyil.